Nəfəsimiz Babəklərin, Sabirlərin gür nəfəsi. Mahnılarda yaşar bizim babaların ayaq səsi. Biz tarixə sığınmarıq, dünən vardıq, bugün varıq. Biz keçmişə güvənərək gələcəyi addımlarıq. Azərbaycan, Azərbaycan, yaşa yaşa Azərbaycan. Cənab Yürüş Meyrəli Bəyli çıxış edirlər. Tək dəstərxan bir millətdir. Şərq oyanıb o illətdir. Onun qəbri bir zillətdir. Türk elləri bizim ellər. Salam və sayğılar bütün millətli bazı qardaşlarımıza. Ötən günlərdə yeni qəhrəmanlarımızdan Səfərxanı torpağa tapşırdıq. Təəssüflər olsun, bunun ağırlama törənində bir sıra ideoloji əsirləri Səfərxanı ideoloji qurbanı etdilər. Onlar Səfərxanı Azərbaycan qəhrəmanı deyil, ideoloji qəhrəmanı adlandırırlar. Biz beləncə bir hadisəni məhkum edirik. Neçə dəqiqə bundan öncə əlimizə çatan Güney Azərbaycan Milli Oyanış Hərəkatının lideri Profesör Doktor Mahmud Bəy Çeyrəqanlının göndərdiyi sağ əlimizə çatdı. Mən özüm şəxsən millətçi olaraq ulu qəhrəmanımız, çağdaş liderimiz, çağdaş Səttərxanımız Çeyrəqanlının sağını ürəkdən bağrıma basıram. Və yaşasın! Və millətçi vadımız İnar xanım Tərəz qızından istəyirəm bu sağ sizin üçün olsun. Sağ olasınız. Sağ ol. Ulu Tanrının adıyla şərəfli Azərbaycan milləti, ulu Türk millətinin igid balaları, məzlum millətlər sırasına getib taleyi özgələrin əlinə düşmüş millətimizin tarixi ölümdirin mübarizəsi ilə girdiyi bir çağdayıq. 21-ci yüzyıldaki Türk dünyasının və eləcə də Azərbaycan millətinin uğur qazanacağı bir əs kimi düşünən Güney Azərbaycan millətçiləri artıq insan kimi yaşamaq adına sonuncu savaşa girməkdədirlər. Bu qutsal savaşa girənlər isə milli mənafiyi özəl qazancılarından üstün tutan şərəfli və başı uca millətçilərdir. Son neçə ay içində bir-birindən kəsərli olub, şovinist dairələrini qorxuya salan qurultay və törənlər milli oyanış hərəkatımızın açıq göstərgəsidir. Bu millət keçən əsr boyu bizi bürüyən qaranlıqları yarmağa doğru gedir. İnanıram ki, minlərcə acı və ağrılara dözən millətimiz, oyanış sembolü babamız Səttərxanı örnək tutan cəsur balalarına, milli oyanış hərəkatımıza da dayaq duracaq və igidlərin milli şərəf mücadiləsində yalqız bıraxmayacaq. Bu ümidlə bizə xor baxanların qarşısına çıxdıq. Bu ümidlə dizlərimizə təpər, qollarımıza güc gəldi. Çehrəqanlı millətin kiçik bir qulu olaraq içəridə sizdən güc alıb, ölümlə yaxalaşırdırsa, dışarıda sizin gücünüzə güvənir və son damla qanına qədər millət deyə, azadlıq deyə yürüyəcək. Haydi uca millətimiz igid balaları, əl-ələ, çiyin-çiyinə, bütün varlığımızla millət kimi yaşamağa doğru. Yaşasın! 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 Cənab Səid Muğanlı və and olsun. Xahiş edərdim indi əl-ələ verin. Bacılar, qardaşlar, əl-ələ verin. Əl-ələ. Yoxuna gəlməyin lütfən. Yoxuna gəlməyin. Hamı lütfən əl-ələ versin. Şəhərsiz əl-ələ. Şəhər qazan. Ev yoxsa əl-ələ. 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 And olsun elimin həsrətlərinə. And olsun. And olsun çəkdiyi möhnətlərinə. And olsun. And olsun Tomrusun qanlı əlinə. And olsun. And olsun Qarqudun şirin dilinə. And olsun. And olsun Səttərxan tutan bayrağa. And olsun. And olsun səhəndə savalan dağa. And olsun. And olsun
şehametine. Andolsun. Andolsun Semed'in pak gayretine. Andolsun. Andolsun Bağbek'in kanlı yüzüne. Andolsun. Zalime dediği keskin sözüne. Andolsun. Andolsun Tebriz'de hanganlara. Andolsun. Andolsun kurbanlık eden canlara. Andolsun. Andolsun Azer'in 21'i. Andolsun. Baş uca eyleyen doğma Tebriz'i. Andolsun. Andolsun Karabağ şehitlerine. Andolsun. Andolsun Kelbecer yiğitlerine. Andolsun. Andolsun dağlanan pak sinelere. Andolsun. Andolsun beslenen min kinelere. Andolsun. Andolsun tökülen nahak kanlara. Andolsun. Andolsun şerefli mert insanlara. Andolsun. Andolsun halkımın möhkem reyine. Andolsun. Andolsun vugarlı aziz şanine. Andolsun. Elimiz alacak intikamını. Andolsun. Çalacak torpağa murdar haini. Andolsun. Andolsun sehendin od nefesine. Andolsun. Tanrı dağda bozkurtların sesine. Andolsun. Ne kadar zulme ve berbat olmayıp. Andolsun. Alem.